Şagirdlər hər gün tibbi yoxlanışdan keçir. Səbəbini növbəti reportajdan biləcəksiniz. Oktyabrın 1-ci 10 günlüyündə Səhiyyə Naziri tərəfindən Respublikada qrip və kəskin respirator xəstəliklərə qarşı profilaktik tədbirlərin gücləndirilməsi barədə əmr imzalandı. Bəs bu tədbirlərin icrası təhsil ocaqlarında hansı qaydada həyata keçirilir? Payız qış mövsümü ilə əlaqədar olaraq əhali arasında qrip və kəskin respirator virus infeksiyalarına qarşı profilaktik və əks epidemik tədbirlər paytaxt üzrə bütün təhsil orta məktəblərində də həyata keçirilir. Paytaxt məktəblərində hər gün şagirdlər bu formada sahə həkimlər tərəfindən yoxlanılır. Səhhətində hər hansı bir problem yaranan şagirdə elə həkim tərəfindən ilkin tibbi yardım göstərilir. Məktəbimiz, yəni tibb otağımız, belə deyək, bütün avadanlıqlarla, dərman preparatları ilə təmin olunmuşdur və buna görə də hər hansı bir hal olarsa uşaqlarda və yaxud da ki müəllim heyətində birinci tibb otağına müraciət edirik. Orada dərmanlardan və tibb bacısından biz kömək alırıq və ağır fəsad olanda artıq biz həkimlərə müraciət edirik. Yaşının asılı olmayaraq dərsə gələn şagirddə qripin hər hansı bir əlaməti müşahidə olunarsa, bu virusun yayılmamasının qarşısını almaq məqsədi ilə həmin şagird dərsə buraxılmır. Görüntülər paytaxtın Suraxanı rayonunda fəaliyyət göstərən 101 sayı tam orta məktəbdəndir. Yenicə istifadə verilən məktəb lazımi tibbi ləvazimət və avadanlıqlarla təchiz olunub. Bəs məktəbdə həkim və tibb bacılarının fəaliyyəti necədir? Bu tibb işçiləri öz işlərinin ötəsindən lazımi qaydada gələ bilirlərmi? Tibb bacısı gəlir sinifə? Bəli. Nə vaxt gəlir? Bizim gəlir saçımızı yoxlayır, dırnaqlarımızı yoxlayır. Müəlliməmə deyirəm, müəlliməm tibb bacısına deyir, tibb bacısı aparır məni otağına, orada qızdırmamı ölçür. Həkim bildirir ki, çox vaxt mövsümlə əlaqədar olaraq azyaşlı şagirdlərin səhhətində yaranan problemlə bağlı valideyn və şagird müəllimə və tibb məntəqəsinə vaxtında məlumat vermir. Səhiyyə Nazirinin verdiyi əmrə əsasən hər gün məktəbimizdə səhərlər uşaqlar məktəbə gələn zaman otaqlarda, siniflərdə tibb bacısı ilə birlikdə baxış aparılır. Hansı uşağın səhhətində bir problem varsa, həmin uşağı tibb otağına gətiririk və lazımi köməklik göstərilir həmin uşağa. Demək, uşaqlarda bu payız aylarla əlaqədar bildiyimiz kimi qriplər çox yayılmışdır və əgər qripli xəstələr varsa biz onlara tapşırırıq ki, məktəbə gəlməsinlər. Respublikanın baş infeksionisti Cəlal İsayev deyir ki, hazırda ölkə ərazisində respirator virus infeksiyaları ilə bağlı vəziyyət stabildir. Rəşad Vəkiloğlu, İsa İsmailov, Space.